Get down, down, get down, get down, get down, Anılım çekiliş var. Evet, bize çekiliş var. Oktyabr ayının 11'i Sovetski cemaati yeniden kompensasiya tələbi ilə Bakı prezident aparatında qabağında yığışmışdıq. Bu dəfə bizə administrasiyadan qəti şəkildə bildirildi ki, bizim kompensasiyalarımız verilməyəcək. Biz bu fikirlə heç kim, bütün Sovetski cəmaatı heç kim razılaşmadı. Bakı meriyasında olduq. Orada hüquqşünas bizə bildirdi ki, bu yalnız Maliyyə Nazirliyinin və Nazirlər Kabinetinin səlahiyyətindədir. Dövlət başçılarını da eşitmişlər. Nə məqam olun, yalın ki, onda eşitməkdən biz yenə də Nazirlər Kabinetinin qarşısına gəldik. Baş nazir və Hacbala müəllimi tələb etmək məqsədi ilə orada dəhşətli dərəcədə polis təzyiqi ilə rastlaşdıq. Dəhşətli dərəcədə, hansı ki polislər imkan vermirlər orada dayanmağa. Adicə dayanmağa imkan vermirlər. Hacbala müəllim gəldi. Nəhayət ki, bir saat, saat yarım keçəndən sonra Hacbala müəllim gəldi və bizə söz verdi ki, gələn həftənin birinci günü, oktyabrın 14-ü bütövlüklə Sovetski cəmaatının hamısını qəbul eləyib, onlara konkret cavab verməyə çalışacaq. Həm də çalışacaq ki, cavab müsbət olsun. Biz də Sovetski cəmaatı olaraq hamımız həftənin birinci gününü səbirsizliklə gözləyirik. Gedirik pulumuzu tələb eləməyə. Bu nə ölkədir? Ona görə millət qalmayıb, hamı qaçır xaricə. Almaniya, ora, bura, hamı qaçır o yana, bu yana. Yoxdur, yiyəmiz yoxdur. Bizim yiyəmiz arxamızda duran bir yiyə. Yoxdur ki, bizə baxsın, dərdimiz. Tamurlar, hamı söyləyəm, göndərirlər. Bilinir icraya gedir, bilinir nə bilim, hara gedirlər, heç kəs baxmır. Prezident aparatında bizi qəbul edəmirlərsə, işimizə baxmırlarsa, kim baxa bilər? Heç kəs. Bəlkə aldım, Sovetskidə qışqıram. Sovetski zamanında. Gəlir, gəlir.